Salam hörmətli müəllimlər və məlum olmaq istəyən müdavimlər. Bildiyimiz kimi bu gün Təhsil Nazirliyi tərəfindən tarix fəni və metodikadan sınaq imtahanı keçirildi. Keçirilmiş imtahanda tarix fənnindən istifadə olmuş testlərin izahını verməyə çalışacağam. Hörmətli dinləyicilər, izahına çatdığımız tarix sınağını digər müəllim və məlum olmaq istəyənlərlə paylaşın və digər sınaqların da izahını dinləmək istəyirsinizsə kanalımıza abunə olmağı unutmayın. Hər bir kəsə uğurlar başlayaq izaha. Test 1. Hansı fikir tarix elminin məzmununu daha düzgün ifadə edir? Yəni dəyərlı dinləyicilər, qeyd edək ki, tarix keçmişdə insanların necə yaşadıqlarını, onların həyatında hansı hadisələrin baş verdiyini öyrənən elmdir. Burada ən dolğun cavab B variantıdır. İnsanların dünya görüşündə və həyat tərzində baş vermiş dəyişiklikləri, bu dəyişikliklərin səbəb və nəticələrini zaman və məkanla əlaqədə öyrənən elmdir. Deməli 1-də cavab B variantı. Keçək ikinci testə. Məxfiyyətlərin aid olduğu beynəlxalq təşkilatı müəyyən edin. Yaradılması mülayimləşmə dövrünün zirvəsi hesab olunur. Dövlətləarası əməkdaşlıq və insan hüquqlarının qorunması əsas prinsipi idi. E, qeyd edək ki, 1975-ci ildə Helsinki konfransında Avropada təhlükəsizlik və əməkdaşlıq müşavirəsi yaradıldı. Yəni burada doğru cavab düzgün cavab A variantıdır. 3-cü testə keçək. E, burada uyğunluq nəzərdə tutulub. E, Tayfunlar hərəkəti Çin doğrudur. Trestlər əleyhinə qanun abş doğrudur. Şeyx Şamil hərəkəti Azərbaycan xeyr. Burada Şeyx Şamil hərəkəti Şimali Qafqaz xalqlarına aiddir. Tənzimatı xeyri hərəkəti Osmanlı dövləti doğrudur. Müqəddəs ittifaq SSR. Burada diqqət etmək lazımdır. SSR deyil, Çar Rusiyasıdır. Doğru cavab 1 2 4. Yəni D variantı. Növbəti testə keçək. E, San Fransisko konfransına aiddir. Deməli, e, Abuş və Yaponiya arasında təhlükəsizlik müqaviləsinin imzalanması 1, Abuş işğal rejiminin aradan qaldırılması. Doğru cavab e, D variantıdır. E, 2 4 isə e, yanlış variantdır. Yapon silahlı qüvvələrinin bərpa edilməsi əksinə Yapon silahlı qüvvəsi ləğv edilmişdi. E, Abuş da bundan istifadə edərək ölkədə və silahlı qüvvələrini saxlamışdır. Yaponiyanın e, konstitusiyalı monarxiya elan edilməsi e, bu, 1889 və 1947-ci il, e, yəni konstitusiyasına aiddir. Cavab olacaq 13 D variantı. Növbəti testə baxaq. E, Salarlılar dövlətinə aid deyil. E, Selçuklürlərin nəticəsində subut etməsi Deməli burada aid olmayan A variantıdır. Sadəcə digər variantlara nəzər salaq. Slavyanların hücumuna məruz qalması doğru variantdır. Yəni slavyanlar 944-cü ildə Bərdəy yürüş edəndə zaman Bərdə salarillərin tərkibində idi. Ona görə V variantını doğru götürmək olar. Aslı ölkələrin hakimlərindən elçix xəracın alınması da doğru variantdır. Qoşunun bir hissəsinin muzlu süvari dəstələrindən ibarət olması doğru variantdır. Çingəldir türk soyuna mənsub olmaları bu da doğru variantdır. A variantı isə salarlar dövlətinə aid deyil. Yəni məcəzi quruşların nəticəsində süqut edən dövlətlər e, Rəvvadilər, sonra isə Şəddadilər idi. Deməli, doğru cavab e, A variantı. 6-cı testə keçək. Mərkəzi Tiflis şəhəri olan Gürcüstan İmmeretiya quberniyasına aid deyil. Burada ə ait olmayan 3 d-dir. Carbadakan dairəsi Naxtovan qəsəsi Güldustan İmiretequberniyasına aiddir. Quba qəsəsi və Qaraqab qəsəsi isə ə, Xəzər vilayətinə aiddir. Cavab D variantı. Manna dövləti üçün səciyyəvi deyil. Ə, A variantına baxaq. Əsatirlərində qanadlı Sfenks xusu yer tuturdu. Burada ə, doğru cavabdır. Ə, Alan tayfalarının yürüklərinə məruz qalmışdır. E, yəni burada B variantı yanlış variantdır. Digər variantlara da nəzər salaq. Eradan əvvəl 6-cı əsrin əvvəllərində müstəqil dövlətçilik sona çatmışdır. Bəli, 596-cı ildə Eradan əvvəl mediat dövlət tərəfindən varlığına son qoyulmuşdur. Assuriya ilə əsasən müttəfiq münasibətlərdə olmuşdur. Doğru cavabdır. Ərazi vilayətlərə bölünürdü. Bu da doğru cavabdır. Yanlış cavab B variantıdır. Alan tayfalarının yürüklərinə məruz qalan dövlətlər Albaniya, Atropatena idi cavab B variantı. Növbəti testə keçək. Burada Azərbaycan Xalq Cümhuriyyəti və Türkiyə Cümhuriyyətinin elerven -El diaqramında müəyyən etmək lazımdır. Hakimiyyətin mənbəyinin xalq olması təsdiq edilməsi burada ortaq xüsiyyətdir. Qadınlara seçki hüququnun verilməsi burada yenə ortaq xüsiyyətdir. Konstitusiyanın qəbulu. Onu da qeyd etdim ki, XOC dövründə konstitusiya qəbul olunmadı, lakin Türkiyə Cümhuriyyətinə konstitusiya aiddir. Antant halçuras tərəfindən de facto tanınması bu Azərbaycan Xalq Cümhuriyyətinə aiddir. Kollektivləşmə siyasətinə hətta keçirilməsi heç birinə aiddir. Bu yalnız Azərbaycan SSR dövrünə aiddir. Buna görə də olacaq 1D, 2C 3A B. Doğru cavab B variantıdır. Növbəti yenə Elervin diaqramlı testdir. Lullubi və Kutu dövlət qurumlarını Elervin diaqramında müqayisə etmək lazımdır. Deməli, Eradan əvvəl 3-cü minilliyin 2-ci yarısında Urmiya ətrafında mövcud olmuşdur hər ikisi. Ərəasında şimalda Urmiya gölünə, cənubda Diyala çayına qədər çatırdı bu Lulubid dövlət qurumudur. Hökmdarların qələbələrindən bəhs edən kitabəsi mövcud olmuşdur. Bu e, Anubani nəzərdə tutur. Anubani də Lulubid dövlətinin hökmudarı idi. Daş sütun qələbə abidəsi. Ərədən əvvəl 22-ci əsrdə Mesopotamiya yəni, öz hakimətlərində saxladılar bu qutiləri idi. Hətta Akkad dövlətinin varlığına son qoymuşdular. D e variantına baxaq. Akka dövləti ilə mübarizə baş vermişdir. Bu da həkinsinə aiddir. Doğru cavab deməli 1-ə B, C, 2-yə D, 3-ə isə A, E. Doğru cavab D variantıdır. Növbəti testə baxaq. Yəni e 10-cu testə baxaq. Səfəvilərin 17-ci əsrin 1-ci yarısına aid olan hadisələri müəyyən edin. Rus tacirlərinə gömrüksiz ticarət hüququnun verilməsi. Dəyərlilər izləyicilər, dinləyicilər, deməli, Rus tacirlərinə gömrüksiz ticarət hüququnun verilməsi 1667-ci il və 1732-ci il rəşd müqavilələri əsasındadır. Bu 18-ci əsr tarixinə aiddir. Eyni zamanda ə 17-ci əsr tarixinə də aiddir. Ona görə e, deməli 17-ci əsrin ikinci yarısı tarixinə aiddir biri, digərsə 18-ci əsra aiddir. Burada isə 17-ci əsrin birinci yarısı nəzərdə tutulur. 1 olmayacaq. Safavi dövləti ilə İngiltərə arasında bədd-dostluq haqqında müqavilənin imzalanması. Bu 1621-ci ilə aiddir. Nəticədə 1622-ci ildə e, Hərmüz azad edildi. Osmanlılara qarşı döyüşdə turan taktikasından istifadə edilməsi. Bu, e, deməli 1605-ci il Sufyan döyüşüdür. Qeyd etdim ki, Səfəvilər və Osmanlılar arasında 2 dəfə Sufyan döyüşü baş vermişdir. Birinci Sufyan döyüşü 1585, bura da Osmanlılar qalıb gəlmişdir. İkinci e, Sufyan döyüşü 1605-ci ildə baş vermişdir və bu döyüşdə qeyd etdiyimiz kimi e, tron taktikasına istifadə olunmuşdu və e, Səfəvilər qalıb gəlmişdir. 4-ə baxaq. Bağdad müqaviləsinin imzalanması. Bağdad müqaviləsi də 1633-cü ilin yanvar ayıdır. E, deməli, burada 1 və 4 aid deyil. E, 17-ci ilin birinci yarısına aid olan hadisələr 2 və 3. Cavab B variantı. Növbəti 11-ci testə keçək. Azərbaycan Xalq Cümhuriyyəti ilə Azərbaycan Respublikasının fəaliyyətinə aid ümumi cəhət. E, deməli, burada variantlara baxaq ilk öncə. Müvəqqəti İnqilab Komitəsinin təşkil olunması. Burada Müvəqqəti İnqilab Komitəsi qeyd edək ki, e, Azərbaycan Xalq Cümhuriyyəti dövründə, yəni 1920-ci ilin 27 aprelində təşkil edildi və bir gün sonra axıcı suqut etdi. A variantı e, ümici cəhət deyil. Prezident vəzifəsinin təsis edilməsi. Azərbaycanda prezident vəzifəsi 1990-cı ildə təsis edilmişdir. Bu da heç birinə aidd deyil. Konstitusiyanın qəbulu E mən yuxarıda qeyd etdim, e, deməli XOC dövründə konstitusiya qəbul olunmamışdır, lakin Azərbaycan əsəri dövründə, yəni 1921-37 və 78-ci illərdə konstitusiya qəbul olunmuşdur. Lakin müstəqil Azərbaycan Respublikasında isə 1995-ci il 12 noyabrda konstitusiya qəbul olunmuşdur. D variantı qalsın, E variantına baxaq. Ermənistanda səfərlənin açılması nə XOC dövründə, nə də müstəqil Azərbaycan Respublikası dövründə Ermənistanda səfirlik açılmamışdır. Cavab D variantı. Ölkə arasında senzuranın ləğv edilməsi. Deməli 1918-ci il XOC dövründə və 1998-ci ildə Müstəqil Azərbaycan Respublikası dövründə ölkə arasında senzura ləğv edilmişdir. Doğru cavab D variantıdır. Növbəti testə baxaq. Verilmiş süjetlərin aid olduğu dövlət. Belfast, yəni Pasxa sazişinin imzalanması, Brexit plan çərçivəsində Avropa Birliyini tərk etməsi. E, hörmətli dinləyicilər, e, dəyərlı müəllimlər, e, bu xəritə sualıdır və xəritədə rəqəmlərə ilk öncə fikir vermək lazımdır və rəqəmlərə uyğun olaraq biz dövlətləri müəyyən etməliyik. 1 İngiltərə, 4 Fransa 2, Almaniya 3, Rusiya və 5 isə Osmanlı əraziləridir. Bu verilən müddialar da İngiltərə dövlətinə aid olduğuna görə biz bunu biri götürəcəyik. Deməli doğru variant D variantıdır. Növbəti testə keçək, yəni 13-cü test. Avstriya-Macaristan imperiyasının dağılması nəticəsində yaranan dövlətlər. İnkişafda Centrgermən sülhü Avstriya-Macaristan imperiyasının dağılmasını nəzərdə tuturdu. Avstriya-Macaristan imperiyasının dağılması nəticəsində Avstriya-Macaristan, Çexoslovakiya və Serb-Xorvat-Slovon e, krallığı yarandı və burada da doğru cavab Macaristan və Çexoslovakiyadır. Doğru cavab B variantı. Növbəti testə keçək. 15-ci əsrin 60-cı illər tarixinə aiddir. Samurçay sahəndə döyüşün baş verməsi 1460, Şeyx Heydərün Ərdəbil taxtına oturması 1470, Şeyx Sultan Əlinin Ərdəbili tərk etməsi. Bu, qeyd etdim ki, 1488-ci ildə baş vermiş Ağdağ döyüşündən sonrakı dövrə aiddir. Osmanlıların Trabzonu fəth etməsi 1461 və Baharlı sualəsinin son nümayəndəsi Həsənlinin hakimiyytdən uzallaşdırılması isə 1000 deməli 468-ci ildir. Burada 2 və 3-ü çıxsaq yerdə qalır 1 4 və 5. Cavab C variantı. Növbəti testə keçək. Yəni 15-ci testdə Azərbaycan Respublikasının 20-ci əsrin 90-cı və Türkiyə Jamhuriyyətinin 20-ci əsrin 60-cı illər tarixini aid ümumi cəhət. Burada e, konstitusiya nəzərdə tutulur. Yəni 1961-ci ildə Türkiyədə yeni konstitusiya qəbul olundu. 1995-ci ildədə də Şimalı Azərbaycanda konstitusiya qəbul olundu. Digər variantlara baxmırıq, çünki səhv cavablardır. Cavab A variantı. Növbəti testə keçək. 21-ci əsrdə iqtisadi sahə soyuq müharibə dövründən fərqli olaraq. Deməli, e, hörmətli dinləyicilər, burada cavab e, B variantıdır. 1-ci dərəcəli əhəmiyyət daşıyırdı, sərbəst ticarət rejimləri genişlənmişdi. Burada doğru cavab dediyim kimi B variantıdır. Və 2-4-ə baxaq. 2-4 isə ə soyuq müharibə dövrünə aiddir. Diqqətlə baxsaq, bunun e, qeyd etdiyim kimi soyuq müharibə dövrünə aid olduğunu müəyyən etmiş olacağıq. Deməli, 2, 4 soyuq müharibə dövrü, 1 və 3 isə soyuq müharibə dövründən fərqli olaraq 20-ci əsrin ixtira sahəsinə aid olan müddəalardır. Cavab B variantı. Növbəti testə keçək. Uyğunluğunu müəyyən edin. Səfəvilər dövləti 16-cı əsr və 17-ci əsr. 17-ci birinci xanada və ikinci xanada olan hadisərin e, illərini deyək, sonra müəyyən etmiş olacaq doğru variantı. Mərənd sülhü 1618, Marağa rəsadxansın bərpası, Şah İsmailin hakiməti dövrü, Şaki hakimliyin müstəqilliyinin son qoyulması 1551. İkinci xanaya baxaq, 17-ci əsr Şah 1-ci Abbasın hakimətinin başa çatması. E, 1629-cu il, ondan sonra Şah səfə hakimətə gəlir. Bilirsiniz, Cırmanşah müqaviləsinin imzalanması 1732-ci il Osmanlı və Səfəvi dövlətləri arasında. Paytaxtın Qəzvinə köçürülməsi, qeyd edək ki, Səfəvi dövləti 3 dəfə paytaxt dəyişilib. Təbriz, Qəzvin və İsfahan Qəzvinə köçürülməsi isə 1555-ci ildə. Deməli, 16-ncisi burada 1 B, C və ikidə də 17-ci əsr, deməli A variantı. Bir BC 2A variantı cavab D variantıdır. Növbəti testə baxaq. Xanlıqlar dövründə əsasbaşı adlanırdı. Cavab xanqoş, deməli ə, şəhərin gecə qarovulları cavabdeh olan məmur. Düzgün cavab E variantıdır. Digər variantlara da baxmırıq, artıq hamımız bu barədə məlumatımız yetərlidir. Deməli, şəhərin gecə qaraqavlınına cavabdeh olan məmur əsasbaşı adlanırdı. Cavab E variantı. 19-cu testə keçək. Şimalı Azərbaycanın 1878 və 1892-ci illər tarixinə aid oxşar cəhət. Deməli, 1878-ci ildə Bakıda və 1892-ci ildə Gəncədə şəhər əsasnaməsinin tətbiq edilməsi haqqında qanun verilmişdir. Doğru cavab B variantı. 20-ci testə baxaq. Çayoba fəcizəsi haqqında soruşur xəritədə. İlk öncə biz Çayoba fəcizəsini nəzəri olaraq bilməliyik. Deməli 1930-cu ildə kollektivləşdirməyə qarşı ilk Üsyan Şəmkirdə baş vermişdi. Gədəbəydə Çayoba kəndində müsyançıların cizlədilməsi adı altında Sovet hökuməti cəza tədbirləri həyata keçirmişdi. Artıq bu tədbirlər haqqında da bizim məlumatımız vardır. Sadəcə biz bunu xəritədə müəyyən etmiş olacağıq. Onca düzgün cavab olacaq. Deməli B variantı. 1. Gədəbəy ərazisidir. Doğru cavab B variantı. Növbəti testə keçirik. Əradən əvvəl 1-ci əsrin 70-ci illəri Roma və 2-ci əsrin 80-ci illəri üçün tarix üçün oxşarlığı. Deməli burada cavab isyanların baş verməsidir. Roma da əradən əvvəl 74-71 respublika dövründə Spartak usyanı, Çində isə E, sarsaqlarcı, yəni 184-204-cü illər 20 ildən artıq davam etmişdi və bu isyanları nəzərdə tutur. Doğru cavab A variantı. 22-ci testə keçək. Burada da uyğunluq gözlənilmişdir e, modelində test verilmişdir. E, baxaq, rəqəmlərlə biz baxaq. Xarəzm şahlarının Azərbaycanı işi başlandı 1231-ci ildə, xeyr, 1225-ci ildir, bir yanlışdır. Mongollar Gəncəni tutdular. 1235, 2 doğru, doğrudur. Qulayçı Xan Aranı hakim təyin etdi. Şahzadə Yuşmutu doğrudur. Qulayçülərin Azərbaycan da hakimiyyətinə son qoyuldu. 1357-ci ildə doğrudur. Canibay tərəfindən Qızıl Ordu hökmədarı hücum elədi və Azərbaycanda hakimiyyətə son qoydu. Qeyd etdim ki, 100-ləə qədər Azərbaycanda hökmranlıq etmişdilər. Yəni 1258-ci ildən 1357-ci ilə qədər. Qızıl Orda xanları ilk dəfə Azərbaycanı hücum etdilər Məhəmməd Olcaytunun dövründə. Xeyr, Qızıl Orda xanlar ilk dəfə elə dövləti yaradan Hulag Xanın dövründə hücum etmişdilər. Buna görə də doğru cavab 2, 3, 4, yəni C variantıdır. Növbəti 23-cü testə keçək. Müxtariyyət adlanır. Daxili qanunvericilik və idarəetmə işlərində sərbəst olmaq hüququ, özünü idarə. Elə doğru variant B variantıdır. Növbəti 24-cü testə keçək. Azərbaycan Respublikası burada 20-ci əsr və 21-ci əsri nəzərdə tutur. İlk öncə biz xanalardakı hadisələrin illərini müəyyən edək, sonra doğru cavabı tapmış olacaq. 20-ci əsrin qrafasına baxaq. Bakı-Tbilisi-Ceyhan əsas ixrat boru kəmərinə sitmara verilməsi 2006-cı ildir, 13 iyul. Əsrin müqaviləsi adlı sənədin imzalanması 1994-cü il və Təbrizdə Azərbaycan konsulluğunun açılması 2004-cü il. 21-ci əsr xanasına baxaq. Bakı-Tbilisi-Ərzurum qaz kəməri nişə salınması 2006-cı il, Konstitusiya Məhkəməsinin yaradılması 1998-ci il və Asan Xidmət Mərkəzlərinin yaradılması 2012-ci il, 13 il tarixi. İndi isə biz hadisələrə baxaq. 20-ci əsr ə e, burada eee b variantı 1-ə b 2-yə isə e, ac a və c variantı aiddir. Hadisələri diqqətlə baxsaq, doğru cavabın c olduğunu müəyyən etmiş olacaq. 24-cü testdə doğru cavab c variantı. Növbəti 25-ci testə keçəyəm. 1618-ci ildə Sınıq körpü adlı yerdə baş vermiş döyüşün nəticəsində Deməli burada səfəvilər Osmanlı Qüvvələrini ağır məğlubiyyətə uğratdılar. Əlavə bir haşiyəyə çıxım. Deməli, hörmətli müəllimlər və məlum olmaq istəyən müdavimlər, səfəvilər 3 döyüşdə Qırım qoşunlarını məğlubiyyətə uğratmışdılar. Burada Molla Həsən döyüşü 1578, 1180 Niyazabad və 1618-ci il Sınıq körpü döyüşüdür. Yalnız burada Niyazabad və Sınıq körpü döyüşündə Qırım Osmanlı Qüvvələrini məğlubətə uğratmışdır. Ancaq Molla Həsən döyüşündə isə sırf Qırım borçunlarını məğlubətə uğratmışdır. Buna görə də doğru cavab D variantı olmuş. D variantı olacaq. Növbəti testə keçək. Moğol yürüşləri ərəfəsində Azərbaycanda. Qeyd etdim ki, Moğol yürüşləri elə bir hadisəyə, elə bir dövrətə səadif edirdi ki, o zaman Azərbaycanda vahid mərkəzləşmiş dövlət yox idi. Elə qeyd etdiyimiz kimi doğru cavab B variantı olacaq. 27-ci testə baxaq. Burada xəritə sxem əsasında sual tərtib edilmişdir. Ə, bir çox miq imtahanlarında bu tipli testlər düşür. Baxaq, Şəki hakimliy, Şirvanşahlar dövləti və Qaraqoyunlu dövləti. Əgər A, C, D və E variantlarını qoysaq, heç birinin əsri bunlara uyğun gəlməyəcək. Yalnız B variantı 15-ci əsr bu dövlətlərin mövcudluğu dövrünə aid olacaq. Cavab B variantı. Növbəti testə baxaq. Sindikat adlanır. Bir neçə məhsənin, məhsulun qiyməti, xammalın alınması, satış bazarı məsələləri üzrə razılığa gəldiyi inhisar birliyidir. Yəni sindikat ömrüklə inhisar birliyidir. Buna görə də doğru cavab A variantıdır. Növbəti testə baxaq. Quba Xanlığının 18-ci əsrin 80-ci illər tarixinə aid deyil. Fətəlxan tərəfindən idarə edilməsi. Qeyd edək ki, Fətəlxan 1758-1770-ci illərdə hakimiyyətdə olmuşdur. A variantı da 18-ci illər tarixinə aiddir. Qarabağ xanlığına hərbi yürüşlər edilməsi. 1780-81-ci illərdə Qarabağ xanlığına yürüşlər təşkil edildi. Lənkəran xanlığının Quba xanlığından aslığını qəbul etməsi 1785-ci il. Ə d variantını saxlaq, e variantına baxaq. Ərdəbil və Meşkənin ələ keçirilməsi. Bu da 1784-cü ilə aiddir. Burada doğru cavab, yəni aid olmayan Salyan ərazisinin Quba Xanlığına birləşdirilməsidir. Qeyd edim ki, Salyan ərazisi 1757-ci ildə Hüseynal Xan tərəfindən Qubaya birləşdirilmişdir. Burada cavab d variantı. Növbəti testə baxaq. Azərbaycanda 1-ci və 3-cü respublika dövründə ölkənin demokratikləşməsi sahəsində keçrilən tədbirləri müəyyən edin. Hörmətli dinləyicilər, deməli qeyd etdim ki, 20-ci əsrdə 3 dəfə respublika idarə quruluşu yaradılıb. Birincisi 1918-20-ci illər axəcə dövrü, ikincisi 1920-1991-ci -1920 il Azərbaycan SSR və üçüncüsü isə 1991-ci ildən bu yana. Burada 1-ci və 3-cü respublika dövrün soruşulur, senzuranın ləğv olunması. Qeyd etdim ki, 1918-ci il noyabr ayında və eyni zamanda 1998-ci ilin 1998-ci ildə müstəqil respublikamızda senzura ləğv olunmuşdur. Buna görə də uyğun cavab A variantı olacaq. Növbəti testə keçək. Bu təkrar testdir. E, Ola bilsin PDF-də yığılarkən təkrar düşüb, yenə burada A variantı uyğun gəlir, diqqətlə baxsasaz. Və keçirik növbəti testə. Uyğunluq pozulmuşdur. Qədim Hunlarda ruhlarla insanlar arasında əlaqə yaradan din xadimi şaman adlanmışdır. Doğru variantdır. Almaniyada feodal dağınıqlığı katolik kilisesinin ağalığına şərait yaradırdı. Bu da e, doğru variantdır. Hind xalqı köçəri ailələrlə yerli əhalinin qarışması nəticəsində yaranmışdır. Bəli, ərədən əvvəl 2-ci minillikdə ola köç etmişdilər və onların ə, yerli əhali ilə ailələrin qənaiib qarışması nəticəsində Vait Hind xalğı yaranmışdır. Ona görə C variantı doğru cavabdır. Əhənnəssayın artması xalqların böyük köçünün sosial səbəblərindən biri idi. Bəli, e, qeyd etdim ki, xalqların e, köçünün üç səbəbi var: sosial, siyasi və iqtisadi. Siyasi səbəb e, təyfarlar arasında çəkişmələr, sosial səbəb əhalinin artımı, iqtisadi səbəb isə otlaq sahələrinin azalması idi. Deməli, A, B, C və D variantları doğru variantdır. E variantına baxaq. Qadın sininlərinin etiqadları və dünya görüşü öz əsəsinin Rigvedalarda tapmışdır. Əslində burada Çinlilərin yox, qədim Hindlilərin olmalı idi. Ona görə də səhv variant E variantıdır. Növbəti testə baxaq. 13-14-cü əsrdə Azərbaycan memarlıq abidələrini seçin. Şirvan şahları sar saray kompleksi 15-ci əsr, Suraxan adı Hint atəşbərəslərini tiştdiyi məbəd bu səfəvilər dövrü hakimət dövrüdür, 17-ci əsr. Ramana qalası Mərdəkanda dairəvi qala. Bəli, bunlar 3, 4, 13, 14-ci əsr Azərbaycan memarlıq abidələridir. Cavab A variantı. Eee, növbəti testə baxaq. Mən qədər çətin tipli testdir. 34-cü test. Stuartlar sülaləsinin nümayəndələri. Qeyd etdim ki, Stuartlar sülaləsi İngiltərədə mövcud olmuşdur və burada ikinci Karldan, ikinci Yakov, yəni ikinci Ceymsin e, hakimiyyət dövrünə uyğun olan hadisələri biz qeyd etməliyik. İndi isə hadisələrə baxaq. Hakimiyyətə gəlməsi ilə Stuartlar sülaləsinin hakiməti bərpə oldu. İkinci Karl Katolik dini bərpətməyə cəhd göstərməsi, ikinci Yakov, yəni ikinci Ceyms Stuartların sonuncu nümayəndəsi olması, ikinci Yakov Ə 1889-cu ildə Səf etmirəmsa hakimiyyətdən uzaqlaşdırıldı. Parlamentdə ümü amniksiya, din azadlığı və sair hüquqlar barədə öhdəliklər verməsi bu 2-ci Karl'dır. Qeyd edək ki, yeni seçilən parlament kraldan ümü amniksiya, din azadlığı və başqa hüquqlar barədə öhdəliklər aldıqdan sonra, deməli onu ömür krallığının hökmədarı elan etmişdir. Bu da əlavə bir məlumatım olsun və e variantına baxaq. İngiltərə və Şotlandiyanın Lord Protektoru olması isə bu Oliver Cromwellə aiddir. Amma görə doğru cavab 1-ə A və D, 2-yə B və C. Ümumişdə cavab A variantıdır. Yəni 34-də A variantı. Növbəti testə baxaq. Verilən xüsusiyyətlər kimə aiddir? 1913-cü ildə müsavat payçasının rəhbərinə çevrildi. 20-ci əsrin əvvəllərində ilk siyasi təşkilat yaratdı. Deməli, onu da qeyd etdim ki, ilk siyasi təşkilat 1900-cü ildə yaradılan Müslüman gənclik təşkilatıdır. Biz adından göründüyü kimi bu təşkilatı da Məmməd Əmin Rəsulzadə yaratmışdır. Ümümdə cavab D variantı. Növbəti testə baxaq. E, yəni 36-cı test. Burada testin başlığı PDF-də tam düşməyib, amma ümrüklükdə nədən bəhs olunmağı ə, göz önündədir. Clermont məclisində Roma papası II Urban çıxışı 1096-cı il. Burada həmin dövrdə Roma papasının Qərbi Avropası üzərində təsiri və nüfuzu çox yüksək idi. Roma papası əsl məqsədini din pərdəsi altında cəzb etməyə çalışırdı. Bu da xaç yürüşlərinin əsəcəvi xüsiyyətləri idi. Yəni hücum ərəfəsində bu amillər əsas rol oynayırdı. Ona görə də düzgün cavab 1 2 C variantı. Növbəti testə baxaq. Mədəniyyətlə bağlı testdir. Həmişə miqdə mədəniyyətlə bağlı bir və ya da 2 sual olur. Deməli, Leonardo Davinci Mona Lizası bir uyğundur. İntibah mədəniyyətinin mərkəzi İd Florensiya uyğundur. Ayasofya məbədi yerləşir. Afinada xeyr. E, keçmiş Konstantinopol indi İstanbul. E, Ayasofya məbədi Türkiyənin İstanbul şəhərində yerləşir. Əvvəl e, pravoslav kilsəsi idi, sonra məscidə çevrildi. Bir müddət muzey kimi də istifadə olunmuşdu, lakin 2020-ci ildə yenidən qərar verildi və məscidə çevrildi. Nizami Universiteti açılmışdı İstanbulda deyil, Bağdaddadır 11-ci əsrdə. Buna görə də uyğun variantlar 1, 2. Cavab D variantıdır. 38-ci testə keçək. Hörmətli müəllimlər, burada yenə PDF-in başlığı tam düşmədiyinə görə düzgün cavabı dəqiq müəyyən edə bilmədik, amma burada camla bağlı məlumatlar nəzərdə tutulur və buna uyğun olaraq biz ola bilsin ki, səhv cavabı müəyyən etmiş oluruq. Baxaq. Deməli, Həsəndə tapılmış qızıl cam e, mannaların dini görüşlərlə bağlıdır. Camın yuxarı hissəsində döyüş arabası üzərində üç tanrı, günəş, ay, külək, yağış tanrıları təsvir edilmişdir. Mannallar tanrıları qanadlı təsvir edirdilər. Ola bilsin ki, mətnindən səhv cavabı burada istəyir. Ona görə də e, doğru cavab D variantıdır və variantlara nəzər salaq. Təbiət hadisələrinə inamın mövcud olması. Quldar dövlətlərinin eyni zamanda İttadçılıq məqruşun son mərhələsində də təbiət hadisələrinə inam mövcud var idi. Dilə kağazın istəyi mühüm bir tutması, bu da mannada var idi. Səmad simlərinin inamı mövcud olması, günəş, külək, yağış allahlarına mannallar istəyibdirlər. Mannalların müxtəlif tanrılara istəy etməsi yuxarıda qeyd etdik. Oda torpağa və suya istəyin geniş yayılması bu isə Atropatenaya aiddir, zərdurikli dinin əsas prinsiplərindəndir. Ona görə də biz burada mətndən çıxarılan səhfi götürsək, D variantı məyən etmiş olacaq. Növbəti testə baxaq. Burada Ərəb baharı Mussər dövrün siyasi xüsusiyyətlərindən bəhs edir. Ərəb baharına aid olmayan xüsiyyəti müəyyən edin. Deməli, burada səhv cavab A variantıdır. A variantı haqqında digər variantlara izah edəndən sonra məlumat verəcəm. Deməli, ədalətsiz gəril bölgəsinə qarşı baş verməsi doğru variantdır. 2010-cu ildən başlaması doğru variantdır. Tunis, Misir, Liviya və Suriyada diktator rejimlərinə qarşı baş verməsi doğrudur. Suriya, İraqda vətəndaş mübarizəsinin davam etməsi doğrudur. Burada doğru cavab, daha doğrusu yanlış cavab A variantıdır. Yəni Ərəb baharına aidd deyil. Baxaq, A variantında deyir. Qlobal güclərin müdaxiləsi ilə demokratiyanın bərqarar olması. Yəni burada heç də demokratiya bərqarar olmadı. Ona görə də burada səhv cavab kimi biz A-nı götürəcəyik. Və nəhayət, Tən tərəfindən keçirilmiş tarix sınağının sonuncu testini izah verməyə çalışacağam. Verilən mətni oxuyun və elini müəyyən edin. Deməli, mətni oxuyaq. Heydər Əliyev ordeninin təsis edilməsi Azərbaycan Respublikasının Milli Məclisi tərəfindən qərarı alınmışdır. Heydər Əliyev ordeni Azərbaycan xalqının ümmi lideri, müstəqil Azərbaycan dövlətinin memarı və qurucusu Heydər Əliyevin Azərbaycan xalqı və dövləti qarşısında istisna tarix xidmətləri nəzərə alınaraq və onun xatirəsinə əvədləşdirmə məqsədi ilə yaradılmışdır. Biz burada il müəyyən edəcəyik. Deməli Heydər Əliyev ordeni təsis edilib İlham Əliyevin birinci prezidentlik dövründə, yəni 2005-ci ildə. Doğru cavab C variantıdır. Hörmətli müəllimlər və müəllim olmaq istəyən müdavimlər, bununla da biz testin izahını tam bitirdiq. Ə e, sona qədər dinlədiyinizə görə sizə təşəkkür edirik.